Salam, əziz 4-cü sinif şagirdləri. Sizinlə yenidən Azərbaycan dili dərsində görüşmək çox xoşdur. Əzizlərim, biz sizinlə kainatın sirləri bölməsində artıq vida mövzusuna gəlib çatdıq. Və vida mövzusunda adından göründüyü kimi biz Lemi ilə uşaqların vidalaşması haqqında danışacaq. Bəs bu vidalaşma alınacaqmı? Onlar Lemini öz planetinə qaytara biləcəklərmi? Lemi sağ-salamat planetinə qayıda biləcəkmi? Dərsliyimizdə səhifə 220-dən 222-yə qədər mütaliə edərsəniz, tanış olacaqsınız ki, uşaqlar Lemini yola salmaq üçün əməlli başlı canfəşanlıq edirdilər. Rüstəm onun üçün kitablar topluyordu. Çünki yer kürəsi haqqında məlumatlar vermək lazım idi. Lemi uşaqlardan ayrılacağı üçün əlbəttə kədərlənirdi. Lakin o, qardaşı Kanın gəlməyini də səbirsizliklə gözləyirdi. Bu uşaqlar üçün də çox maraqlı idi. Və nəhayət, Kənan hər şeyi atasına danışdı. Onlar çıxarkən həyətdə İlqarın atasını polis maşınında gördülər. İlqar da oradaydı. Uşaqlar çıxarkən çox gizli çıxmağa çalışdılar. Və atası da hələ bunun bir oyun olduğunu düşünürdü. Uşaqlar maşında gizlənməyə çalışırdılar ki, polis maşınında onları heç kim görməsin. Təyin olunan yerə yaxınlaşdıqda Leyminin saatında dairəvi sayrışan işıqlar göründü. Bu, artıq Kandan məlumatı idi və Kan əlaqə yaradaraq yer kürəsinə yaxınlaşdığını, Leyminin hazırlaşmalı olduğunu bildirdi. Kənanın atası olanlara çox təəccüblənirdi və o hələ də nə düşünəcəyini bilmirdi. Aysel Lemini qucaqlayıb onunla vidalaşarkən, qızların hər ikisi hönkürtü ilə ağladılar. Çünki onlar bir-birinə çox alışmışdılar və əsl dosta çevrilmişdilər. Onlar üçün bu ayrılıq çox kədərli idi. Mətni sona qədər mütaliə edərsəniz, daha geniş məlumat əldə edəcəksiniz. Rüstəm nəyə görə Lemi üçün kitab yığırdı? Rüstəm evə çatan kimi otağına keçib, kitab rəflərinin qarşısında dayandı. Yer kürəsi, təbiət və cəmiyyət haqqında kitablar seçdi. O, öz-özünə danışırdı. Daha nə onlar üçün maraqlı ola bilər? İnformasiya ötürməli. Belə fürsət həmişə ələ düşməz. Əsas məqsəd yer kürəsi haqqında kifayət qədər məlumat ötürmək idi. İlqar nəyə görə polisləri çağırmışdı? Görünür, İlqar əldə etdiyi məlumatları onlara təqdim etmək istəyirdi. Çünki İlqar artıq şübhələnmişdi. İlqar Lemi ilə əlaqədar nədənsə şübhələnib, sizcə polislər Kənangilin həyətinə nə məqsədlə gəlmişdilər? Yəqin ki, İlqar uşaqların Skamiyada unutduqları xəritəni polislərə təqdim etmək istəyir. Eyni zamanda Lemi haqqında, Leminin qəribə davranışları barəsində onlara məlumat vermək istəyirdi. Sizcə, ata niyə məhz indi tərəddüd etməyə başladı? Çünki ata aldığı məlumatlara hələ də inanmamışdı. Lemini yola salan uşaqların hisslərini təsvir edin. Onlar daha çox sevinir, yoxsa kədərlənirdilər. Təbii ki, onlar Leminin adına sevinirdilər. Çünki Lemi də öz doğmalarına, öz qardaşına, öz planetinə qovuşacaqdı. Lakin onlar Lemi kimi dostu itirdikləri üçün təəssüflənirdilər. Bu da çox təbii idi. Kənanın atası biz zəifik deyəndə nəyi nəzərdə tuturdu? Uşaqlar Lemi ilə vidalaşarkən Kənanın atası Leminin başını sığalladı və alnından öpdü. Və onun mənalı gözlərindən o qədər məlumat oxumaq olardı ki, təəssüf ki, biz yer sakinləri hələ bu sarıdan inkişaf etməmişik. Bizim bu cür bacarıqlarımız olmadığı üçün o, biz zəifik söylədi. Kənanın atasına danışdıqlarını elə nəql edin ki, ata buna inansın. Lemini yola salan uşaqların hisslərini təsvir edin. Əvvəlki mətnləri xatırlayaraq, İlqarı şübhələndirə bilən məqamları seç və seçimini izah et. A variantı, Leminin qolundakı saatda rəngli işıqların yanıb sönməsi. Leminin qolundakı saatda rəngli işıqlar, qardaşı Kan gələndə yanıb sönməyə başlamışdı. Ona görə İlqar bunu hələ ki görməmişdi. Leminin yer planetindəki ekoloji problemlər haqqında dedikləri. Leminin yer planetinin ekoloji problemləri haqqında söylədikləri İlqarda şübhə yarada bilməzdi, çünki Lemi bunu uşaqlara söyləmişdi. Üzgüçülük hovuzunda
Leyminin saati ilə bağlı baş verənlər. Uşaqlar, bu İlqarı şübhələndirə bilərdi. Çünki Leymi heç bir təzyiq göstərmədən sadəcə baxışları ilə qızı həqiqəti söyləməyə vadar etmişdi. Eyni zamanda İlqara da soyuq baxışlarla baxaraq onun saati Leymiyə geri qaytarmasına nail olmuşdu. Bu İlqara çox qəribə gəlmişdi. O nə üçün Leymiyə belə itaət göstərdiyini özü də anlamamışdı. Demək, doğru cavablarımızdan biri budur. Rüstəmin Leminin qardaşı ilə əlaqə yaratması. Rüstəmin Leminin qardaşı ilə əlaqə yaratması barədə onlar heç bir məlumat sızdırmamışdılar. Kosmik fəzanın xəritəsinin skamyanın üstündə qalması. Bəli, uşaqlar, kosmik fəzanın xəritəsinin skamyanın üstündə qalması təbii ki, İlqarda şübhələr yarada bilərdi. Siqnalın gəlməsi nədən xəbər verirdi? Siqnalın gəlməsi kosmik gəminin yer planetinə yaxınlaşmasından xəbər verirdi. Əziz şagirdlər, biz daha bir Azərbaycan dili dərsinin sonuna gəldik. Bugün biz vida mövzusu ilə kainatın sirləri bölməsini yekunlaşdırmış oluruq. Siz Yaş gözlü qız əsərində kimi mənfi obraz hesab edirsiniz? Onun haqqında düşündüklərinizi dəftərinizə yazacaqsınız. Uğurlar, əminəm ki, öhdəsindən gələcəksiniz. Sağ olun uşaqlar, sağlıqla qalın. Əziz şagirdlər, müraciətimi ondan başlayayım ki, kim sizə riyaziyyat çətindir desə inanmayın. Riyaziyyat son dərəcə məntiqli və sistemli bir elmdir. Məntiq və sistem varsa, öyrənmə çətin ola bilməz. Sistemlidir deyə riyaziyyat dəqiqliyi ardıcıllığı sevir. Bir də səhv edəndə geri çəkilməyənləri, səhvi üzərində öyrənənləri sevir. Lab kompüter oyunlarındakı kimi. Yadınıza salın, virtual oyunda hər hansı maniyəni keçməyəndə nə edirsiniz? Oyunu yarımçıq qoyursunuz, mən bacarmadım deyirsiniz, yoxsa o maniyəni daha sərras keçmək üçün dəfələrlə cəhd edirsiniz. Maniyəni keçməyincə rahatlıq tapmırsınız. Finişə çatanda isə məmnun-məmnun gülümsəyirsiniz, düzdür? Elə birinci məsləhətim də bu barədədir. Həll edə bilmədiyiniz məsələyə rast gələndə geri çəkilməyin. Özünüzü oyunçu kimi hiss edin. Sizə ikinci məsləhətim, beynin öyrənmə xüsusiyyətlərinə əsaslanaraq öyrənin. Əgər hansısa məsələ hələ də sizə ram olmursa, onu kənara qoyub digər məsələni həll edin. Sonra yenidən alınmaya məsələyə qayıdın. Siz başqa məsələni həll edincə, beyninizin bir güşəsi hələ də alınmayan məsələ üzərində başlandıracaq və siz yenidən ona baxanda xeyli şey aydın olacaq. İpə sapa yatmayan məsələni gecə oxuyub səhər duranda yenidən nəzərə keçirmək də işinizə yarayacaq. Üçüncü demək istədiyim odur ki, riyaziyyat təxəyyülümüzlə sıx bağlıdır. Məsələni həll etməzdən əvvəl onu təsəvvür etmək vacibdir. Şəkil, sxem çəkmək həll etmə prosesini asanlaşdırır. 4. Əvvəl öyrəndiklərinizi unutmamaq üçün çox səmərəli bir üsul var. Onu da qeyd edim ki, bəli, unutmaq da heyf ki, beynimizin xüsusiyyətlərindəndir. Hər dəfə yeni mövzuya aid bir neçə məsələ həll etdikdən sonra 4-5 mövzu geriyə qayıdıb, köhnə mövzudan mürəkkəb bir məsələni təkrar həll edin. 3-4 dəqiqə vaxtınız gedəcək, amma əvəzində isə öyrəndiklərinizi möhkəmlədəcəksiniz. 5. Unutmayın ki, riyaziyyat sadə riyazi vərdişlərin kombinasiyasından ibarətdir. Uzun riyazi ifadəni sadələşdirmək, kəsir, qüvvət, çoxhədli, kök və s. ilə işləmək vərdişləri tələb edir. Odur ki, təməl vərdişlərə diqqət ayırın. Onu da yadda saxlayın ki, riyaziyyatı müstəqil öyrənən şəxslərdə möhkəm intizam və güclü özünə inam formalaşır. Bir də ki, bu lentə baxın. Sizcə onu uzunluğu boyunca ortadan kəssək nə alınar? Bu formada burulub ucları yapışdırılmış kağız lenti hazırlayın. Qayçı ilə tən ortadan uzunluğu boyu kəsin. Alınan fiqur sizi təcrübləndirdisə, Möbius lenti, sonra Möbius nərdivanı barədə oxuyun. Hələlik, sizin riyaziyyat müəlliminiz. Salam uşaqlar, yeni dərsimizə başlayırıq, diqqətiniz bizdə olsun. Əziz balalar, biz bugünə qədər sizlə məsələləri müxtəlif üsullarla həll etməyi öyrənmişik. Gəlin həmin üsulları xatırlayaq. Məntiqi seçmə üsulu ilə, seçib yoxlama üsulu ilə,
əməlləri seçmə üsulu ilə, sonuncu məlumatdan başlayıb, hesablama üsulu ilə, şəkil çəkməklə, siyahı tutmaqla, cədvəl qurmaqla məsələlərimizi həll edirdik. Hesablamalarımızda isə cəmin, fərqin, qismətin və hasilin müxtəlif yollarla hesablanmasını öyrənmişdik. Gəlin, öyrəndiyimiz bilik və bacarıqlardan istifadə edərək bugünkü tapşırıqlarımızı həll edək. Gəlin, birinci məsələmizə baxaq. Saat 12:45-də Bakıdan Tovuza yola düşən avtobus saatda 65 km sürətlə 4 saat yol getdikdən sonra 45 dəqiqə fasilə üçün dayandı. Avtobus saatda 55 km sürətlə daha 3 saat getdikdən sonra Tovuz şəhər avtovağzalına çatdı. Avtobus saat neçədə Tovuza çatdı? Bakıdan Tovuza qədər olan yol neçə kilometrdir? Uşaqlar, gəlin məsələ ilə daha yaxından tanış olaq. Görək, bizə məsələdə nə məlumdur? Deməli, bizə məsələdə məlumdur ki, avtobus saat 12:45-də Bakıdan Tovuza yola düşüb. Əvvəlcə 65 km saat sürətlə 4 saat yol gedib, daha sonra 45 dəqiqə fasilə edib, sonra isə 55 km sürətlə daha 3 saat yol gedib. Bizdən soruşur ki, avtobus Tovuz şəhər avtovağzalına saat neçədə çatdı? Bakıdan Tovuza qədər olan yol neçə kilometrdir? Uşaqlar, gəlin əvvəlcə biz məsələnin qısa şərtini quraq. Yola düşdü 12:45-də. Əvvəlcə getdi 65 km saat sürətlə 4 saat. Fasilə etdi 45 dəqiqə. Sonra davam etdi 55 km saat sürətlə 3 saat. Bizdən soruşur ki, avtobus saat neçədə Tovuza çatdı? Bakıdan Tovuza qədər olan yol neçə kilometrdir? Gəlin əvvəlcə avtobusun saat neçədə Tovuza çatacağını hesablayaq. Avtobus 12:45-də yola düşüb, əvvəlcə 4 saat yol gedib, sonra 45 dəqiqə fasilə eləyib, daha sonra yenə 3 saat yol gedib. Biz avtobusun Tovuza çatdığı vaxtı tapmaq üçün gəlin hesablamamızı aparaq. Deməli, bunun üçün 12:45-in üzərinə gəlirik 4 saatı, sonra 45 dəqiqəni, sonra isə 3 saatı və avtobusun saat neçədə Tovuza çatdığını hesablamış oluruq. 12:45-in üzərinə 4 saat əlavə edirik, olur 16:45. 16:45-in üzərinə 3 saatı əlavə edirik, olur 19:45. 19:45-in üzərinə də 45 dəqiqəni əlavə etdiyimiz zaman olur 20:30. Deməli, avtobus Tovuza saat 20:30-da, 9-un yarısında çatmış olur. İndi isə gəlin, Bakıdan Tovuza qədər olan yolun neçə kilometr olduğunu hesablayaq. Hesablamanı daha rahat aparmağınız üçün mən sizə bir sxem çəkmişəm və sxemə baxdığımız zaman biz yolu daha rahatlıqla hesablaya bilərik. Nəzərə alsaq ki, avtobus əvvəlcə 4 saat yol gedib, hərəsində 65 km gedib, daha sonra isə 3 saat yol gedib və hərəsində 55 km yol gedib, biz sxemə baxdığımız zaman gedilən yolu rahatlıqla hesablaya bilərik. Avtobus 4 saat yol gedibsə və hər birində 65 km saat sürətlə hərəkət edibsə, biz məsafəni tapmaq üçün sürəti zamana vururuq və gedilən yolu tapırıq. Gəlin əvvəlcə tapaq, avtobus 4 saatda nə qədər yol getdi? 4-ü vurduq 65-ə, 260 km yol qət etmiş olur. İndi isə gəlin görək, avtobus 3 saatda nə qədər yol getdi? 55-i 3-ə vururuq, 3 dəfə 5 eləyir 15, 5 yazırıq bir yadda. 3 dəfə 5, 15, bir də yadda 16. Deməli, yol oldu 165 kilometr. İndi isə Bakıdan Tovuza qədər olan yolu tapmaq üçün biz ümumi yolun cəmini tapmalıyıq. Bunun üçün 260-ın üzərinə əlavə edirik, 165-i ümumi yolu tapırıq. 260-ın üstünə 165 gəlirik, 0-ın üstünə 5 gəldik, elədi 5, 6-ın üstünə 6 gəlirik, eləyir 12, 2 yazırıq bir yadda, 2-nin üstünə 1 gəlirik, eləyir 3, bir də yadda 4. Oldu 425 kilometr. Uşaqlar, beləliklə biz tapdıq ki, Bakıdan Tovuza qədər olan yol 425 kilometrdir. Gəlin növbəti məsələyə baxaq. Minayənin ad günü olanda babası bankda onun adına hesab açıb və hər ad günündə bu hesaba onun yaşının 100 misli qədər pul qoyur.
Minayənin 10 yaşı olanda babası banka cəmi neçə manat pul qoymuşdu. Biz məsələni rahat həll etmək üçün cədvəl çəkmək üsulundan istifadə edərək öz işimizi asanlaşdıra bilərik. Gəlin əvvəlcə bir cədvəl çəkək. Cədvəldə Minayənin yaşını, hər il banka qoyulan pulu və cəmi pulu qeyd edək. Daha sonra cədvəlin üzərində verilən məlumatları qeyd edək. İndi gəlin məsələ ilə bir daha tanış olaq. Deməli, Minayənin ad günü olanda baba bankda onun adına hesab açır və hər ad günündə hesaba onun yaşının 100 misli qədər pul qoyur. Minayənin 10 yaşı olanda babası banka cəmi neçə manat pul qoymuşdu? Gəlin əvvəlcə 1 yaşı daxil edək. Baba yaşının 100 misli qədər pul qoyursa, deməli, baba banka 1 yaşında 100 manat pul qoyub. Cəmi oldu 100 manat pul. İndi gəlin 2 yaşını hesablayaq. 2 yaşında yaşının 100 misli qədər pul qoyursa, bu eləyir 200 manat. 1 yaşında 100 manat qoymuşdu, 2 yaşında 200 manat, cəmi məbləğ oldu 300 manat. 3 yaşını hesablayaq, 3 yaşında 100 misli qədər pul qoyursa, eləyir 300 manat və bizim cəmi məbləğimiz oldu 600 manat, 4 yaşında 100 misli qədər pul qoyulacaqsa, olacaq 400 manat, indi isə cəmi məbləğ olacaq 1000 manat. 5 yaşında 5 misli qədər pul qoyulacaqsa, olacaq 500 manat və cəm olacaq 1500 manat. 6 yaşında 600 manat qoyulacaq və cəmi məbləğ olacaq 2100 manat. 7 yaşında 700 manat qoyulacaq, cəmi məbləğ olacaq 2800 manat. 8 yaşında 800 manat qoyulacaq, cəmi məbləğ olacaq 3600 manat. 9 yaşında 900 manat qoyulacaq və cəmi məbləğ olacaq 4500 manat. 10 yaşında 1000 manat qoyulacaq, ümumi məbləğ olacaq 5500 manat. Deməli, Minayənin 10 yaşında bankda onun adına 5500 manat pul olacaq. Gəlin növbəti məsələmizə baxaq. Rasim bir dəftər, 3 flomaster, 5 karandaş aldı və 1 manat 30 qəpik ödədi. Nazim bir dəftər, 4 flomaster, 6 karandaş aldı, 1 manat 65 qəpik ödədi. Aliyə bir flomaster, 1 karandaş almaq istəyir. O nə qədər pul ödəməlidir? Gəlin məsələyə qısa şərt yazaq. Rasim bir dəftər, 3 flomaster, 5 karandaş alıb, 1 manat 30 qəpik ödəyib. Nazim isə bir dəftər, 4 flomaster, 6 karandaş alıb və 1 manat 65 qəpik pul ödəyib. Bizdən soruşur ki, Aliyə bir flomaster və bir karandaş almaq istəyirsə, nə qədər pul ödəməlidir? Uşaqlar, gəlin uşaqların aldığı ləvazimatlarla daha yaxından tanış olaq. Deməli, Rasim bir dəftər alıb, Nazim bir dəftər alıb, Rasim 3 flomaster alıb, Nazim 4 flomaster alıb, Rasim 5 karandaş alıb, Nazim 6 karandaş alıb. Aldığı ləvazimatlarla tanış olduq və gördük ki, dəftərlərin sayı eynidir. Nazimin aldığı flomasterların sayı Rasimin flomasterlarından bir dənə çoxdur və Nazimin aldığı karandaşın sayı Rasimin aldığı karandaşın sayından bir dənə çoxdur. Deməli, Nazim Rasimə nisbətən bir dənə artıq flomaster və bir dənə artıq karandaş alıb. Aldığı ləvazimatların fərqini tapdıq. İndi isə gəlin məbləğlərin fərqini tapaq. Rasim aldığı ləvazimatlara 1 manat 30 qəpik ödəyib, Nazim isə aldığı ləvazimatlara 1 manat 65 qəpik ödəyib. Nazim Rasimə nisbətən bir flomaster və bir karandaş artıq alıbsa, deməli məbləğdə olan artıq pul həmin karandaşla flomasterin puludur. Biz əvvəlcə tapmalıyıq ki, Nazim Rasimdən nə qədər artıq pul xərcləyib. Bunu tapmaq üçün 1 manat 65 qəpikdən 1 manat 30 qəpiyi çıxırıq. Yəni 165 qəpikdən 130 qəpiyi çıxırıq, qalır 35 qəpik. Biz pulların fərqini tapdığımız zaman bir karandaşla bir flomasterin neçəyə olduğunu tapmış olduq. Deməli, bir karandaş və bir flomaster oldu 35 qəpik. Deməli, Aliyə bir flomaster və bir karandaş almaq istəyirsə, 35 qəpik pul ödəməlidir. Gəlin növbət tapşırığımıza baxaq. Aşağıdakı ədədlər arasından yuvarlaqlaşdırdıqda 50 min alınan ədədləri seçin. Gəlin əvvəlcə ədədlərlə tanış olaq. 42.456, 54.399, 48.952,
56789, 55342, 49312. Bizdən soruşulur ki, yuvarlaqlaşdırdığımız zaman 50 min alınan ədədlər hansılardır? Biz deməli, ədədlərə baxdığımız zaman görürük ki, uşaqlar, yuvarlaqlaşdıranda 50 min alınan ədədləri tapmaq üçün biz verilən ədədləri 10 minlik mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Və biz bilirik ki, ədədi 10 minlik mərtəbəyə yuvarlaqlaşdırmaq istədiyimiz zaman biz ədədin minliklərinə baxmalıyıq. Əgər ədədin minlik mərtəbəsində dayanan ədəd 0, 1, 2, 3, 4-dürsə, ədəd aşağı mərtəbəyə yuvarlaqlaşır. 5 və 5-dən yuxarı olan ədədlərdirsə, ədədin 10 minlik mərtəbəsinə bir vahid əlavə olunur və ədəd yuxarı mərtəbəyə yuvarlaqlaşır. Gəlin yuvarlaqlaşdırmanı aparaq. 42456 ədədinin minlik mərtəbəsinə baxırıq. 2-dir, 2 5-dən kiçikdir. Deməli, ədəd aşağı mərtəbəyə yuvarlaqlaşacaq, olacaq 40000. İndi isə gəlin 54399 ədədini yuvarlaqlaşdıraq. Ədədin minlik mərtəbəsinə baxırıq. 4-dür. 4 dediyimiz qaydaya uyğun olaraq 5-dən kiçikdirsə, deməli ədəd aşağı mərtəbəyə yuvarlaqlaşacaq. 48952 ədədinə baxaq. Minlik mərtəbəsi 8-dir, deməli 8 5-dən böyük olduğu üçün özündən əvvəlki mərtəbəyə bir vahid əlavə olunacaq. Ədəd yuxarı mərtəbəyə yuvarlaqlaşacaq, olacaq 50000. 56789 ədədinin minlik mərtəbəsinə baxırıq, görürük ki 5-dən böyükdür. 5-dən böyük olduğu üçün özündən əvvəlki mərtəbəyə bir vahid əlavə olunacaq və ədəd yuxarı mərtəbəyə yuvarlaqlaşacaq. Oldu 60000. 55342 ədədinin minlik mərtəbəsi 5-dir. Bilirik ki, 5 və 5-dən yuxarı ədəd olduğu zaman özündən əvvəlki mərtəbəyə bir vahid əlavə olunur və ədəd yuxarı mərtəbəyə yuvarlaqlaşır. Oldu 60000. 49312 ədədinin minliyi 9-dur. 9 5-dən böyük olduğu üçün özündən əvvəlki mərtəbəyə bir vahid əlavə olunur və ədəd yuxarı mərtəbəyə yuvarlaqlaşır, olur 50000. Dərsliyin 158-ci səhifəsindəki məsələ 7-ni siz evdə işləyərsiniz. Sağ olun, salamat qalın. Gələn dərslərimizdə görüşərik. Salam uşaqlar. Artıq sizinlə bu il son təsvirinci sənət dərsinə gəlib çıxdıq. İstərdim ki, bu günləri yayın ən sevimli meyvələrindən biri olan qarpızı təsvir edək. Qarpızı çəkmək, yəni bir qarpız natürmortu təsvir edək qarpızın köməyinə. Onun üçün də siz bir vərəq götürürsünüz və bu vərəqdə sadə qələmlə rəsminizi çəkməyə başlayırsınız. Mənlə birgə. Uşaqlar, qarpız ümumiyyətlə bildiyiniz kimi dairəvi və uzunsov formada olur. Mən dairəvi formada göstərmək istəyirəm ki, onun kəsi hissəsinin necə çəkilməyini sizə anladım. Qarpız ümumiyyətlə çəkmək üçün birinci bir dairə çəkirik. Dairə çəkdik. Və bu dairənin diqqətlə baxarsınızsa, bir hissəsində mən onun saplağını qoyuram. Və bu saplaq hissədən bir deməli, yarım dairə gətirib çatıram bu tərəfə. Bu bir C hissədən isə uşaqlar düz yox, bir az maili olaraq bir xətt gətirirəm və keçirəm dairədən o yana. Yəni, bu qədər mərkəzi nöqtədən sol tərəfə çıxmışamsa, o qədər də sağ tərəfə mərkəzi nöqtədən çıxaraq bunu birləşdirirəm. Yəni, bizdə artıq kəsilmiş formada bir yumru əşya alındı. Yəni, bunu siz eləyə bilərsiniz, top kimi təsvir edə bilərsiniz, qarpız kimi və s. Ortadan biz ona bir yarıq qoyduq. Və sonra isə artıq başlayırıq qarpızın xəttlərini qeyd eləməyə. Xəttlərini qeyd eləmək üçün isə günəş formasında, yəni hər tərəfə baxan, gördüyünüz kimi, xəttlər qeyd edirik. Bu xəttlər get-gedə avala yaxınlaşında daha düz forma alır. Gördüyünüz kimi, artıq biz rəngləyəndə bu düz xəttləri qalınlaşdıracaq sizlə. Orta hissəsini isə uşaqlar, bilirsiniz, qarpız qabığının müəyyən qalınlığı var,
onu hiss etdirmək üçün bir paralel xətt getiririk. Bu paralel xətti biraz açıq rəngdə edəcəyik. Sonra isə biz keçirik kənarda bir qarpız dilimi çəkməyə. Bu qarpızı kəsiblər və onun dilimi kənardadır. Artıq xəttləri hələ silmirəm, son mərhələdə bunu siləcəyim. Bir xətt çəkirəm qarpız dilimin içəri hissəsini və bir belə yarım aval çəkirəm. Və aşağı hissəsinə fikir verərsinizsə, bir düz xətt buraxdım və o xətti birləşdirirəm. Artıq qarpızın əsas hissəsi ilə. Qarpızın qabığının kənarı ilə bu xətti birləşdirdim. İndi isə artıq xəttləri silirəm. Gördüyünüz kimi bu artıq xətti. Qarpızın yumru hissəsi görsənmir dilim arxasında. Ona görə də bu hissəni silirəm. Artıq rəngdən başlayaraq qarpızın içindəki çərdəkləri göstərə bilərik. İndi isə rəsmimizi qoşla rəngləməyə başlayırıq uşaqlar. Qoşla işləyəndə dediyim kimi fərqi yoxdur. Fonu da rəngləyə bilərsiniz. Birinci qabaqdakı əşyalarda. Mən istərdim ki, bu günləri qabaqdakı qarpızımızı rəngləyək, ondan sonra fona əl gəzdirək. Yəni, qarpızı rəngləmək üçün birinci mən daxili hissəsini çəkmək istəyərdim. Bunun üçün də qırmızı rəngdən istifadə edərək qarpızın daxili hissəsini rəngləyərdim. Fikir verdiyiniz kimi, hələ mən bir rəng rəngləyirəm. Yəni, qırmızının açıq tünt tonlarını istifadə etmədən bir rəngdən rənglədim. Sonra üzərinə açıq və tünt tonları qoyacağım. Əgər bu rəngdən bir də varsa sizdə, bir dəfəlik onu rəngləyərək ayrı rəngə keçmək olar. Biraz qalınlıq qoyuruq qarpızı qabığının hissəsinə və rəngləyirik. Qarpızın axırı daxili hissəsi, yiyilən hissəsini rəngləyəndən sonra bir rənglə keçirik ona ton verməyə, müxtəlif tonlar. Bəzi hissəsinə, məsəl üçün, məndə çəhrayı rəng qırmızıların içində olmadığına görə, qırmızı tonların, mən akvareldən istifadə edərək aşağı hissəsinə biraz çəhraylıq qatıram, biraz tüntlük qatıram. Burada da daxili hissəsinə, görsənməyən hissəsinə, daha doğrusu kölgədə qalan hissəsinə biraz çəhraylıq qatıram. Ağ quaşdan istifadə edərək çəhraya qatıram. Biraz da çəhraya əlavə edirəm. Məndə akvareldir, sizdə quaş varsa quaş əlavə edərək yuxarı hissəsini biraz açıram. Gördüyünüz kimi. Yuxarı hissəsini, yəni, biraz açıq elədim. Burada isə daha bizə yaxın hissəni, yəni, işıq düşən hissəni biraz açdım. Biraz da istifadə edə bilərik. Və mən biraz indi göy rəng götürüb, çəhrayı rənglə qatıb, Qarpızın çərdəyi olan hissədə uşaqlar çökəkliklər olur və bu çökəklikləri biraz hiss elətdirmək istəyirəm. Bəzi hissəsində isə daha qabarıq olduğuna görə, parlaq olduğuna görə ağ, daha çox ağa çalan belə çəhrayı rənglər olur. Ona görə biraz da bəzi hissələrinə ağ əlavə edirəm. Və sonda çərdəklərini artıq sizlə təsvir edərik. Qarpızın dilim hissəsində əyriliklər ola bilər, ona görə tam düz çəkməyin. Daha real maraqlı görsənsin. Deməli, qarpızın qırmızı hissəsini qutarandan sonra keçirik yaşıl hissəyə. Yaşıl hissənin
Əvvəlcə gəlin sizdən tüntlərini qoyaq. Tüntlərini qoymaq üçün yaşıl quaş qoyuram. Yaşıl quaş və yaşıl quaşa göy rəng əlavə edirəm. Və tünt hissələrini qoyuram. Tünt bildiyiniz kimi kölgə olan hissələrdə əsas aşağı hissədir. Biraz yuxarı hissəyə qoyuruq. Qarpız zolaqlı olduğuna görə bir hissəsini açıq təsvir edəcək sizlə. Deməli, bu hissədə də yenə diqqətli olun. Biraz bəzi yerlərdə uşaqlar dəqiqlik lazımdır. Yəni, biz qırmızı hissə ilə yaşıl hissənin arasında biraz açıq məsafə saxlamalıyıq. Qarpızın kənar hissəsinə fikir versiz, daha çox tüntlüyə əlavə edirəm. Kənar hissəsinin düz olmağına nəzər yetirin, çalışın, əyrilik olmasın. Rəsm çəkəndə rəsminizə biraz uzaqdan baxın və səhvlərinizi daha yaxşı görəcəksiniz. İndi isə daha tünt mən edəcəm arxa hissəni və qabaq hissəyə biraz açıqlıq qatacağım ki, qarşıda olan dilim qabağa çıxsın. Fikir verin, buranı tünt edəcəm. Rəsim çəkəndə elə bir an olur ki, o andan sizin rəsminizin necə görsənməyi, daha canlı görsənməyi asılıdır. Həmin anda məhz deməli, əşyaların qabaq və arxada planda olmağıdır. Bunu etmək üçün tünt və açıq tonlardan istifadə edirik. Onlar bizə köməyə gəlirlər. İndi həmin anı mən sizə göstərəcəm. Fikir verin, mən bu hissəni tünt verdim. Artıq qarpız qabağa çıxmaq üçün isə əksinə mən sarı rəngi götürərək yaşıla qatıram və qabaqdakı dilimə açıqlıq verirəm. Və beləliklə, qarşıdakı dilim gördüyünüz kimi biraz bizə yaxınlaşdı. İndi isə qarpızın kənar hissələrinə biraz yaşıl rəng qatıram. Mən kənardan işlədiyim üçün mənə biraz çətin olur, amma siz artıq qarşıdan qoyaraq çox gözəl təsvir edə bilərsiniz. İndi bəzi hissələri uşaqlar sonda biraz da əl gəzdirib, tünt yerləri sizlə bir də qeyd edəcəyik. İndi isə uşaqlar, mən yenə də arxa planda olan hissələrə biraz tüntlüyü qatıram. Yenə də yaşılı götürərək, yaşıl rəngi götürürəm və ona göy rəng əlavə edirəm. Və bu rənglə gördüyünüz kimi arxaya çəkərək rəsmimi qabarıqlaşdırıram qarşıda olan qarpız daha bizə tərəf çıxır və əks tərəfə, kölgə düşən tərəfə gördüyünüz kimi əl gəzdirirəm. Yenə yaşıl rənglərdən istifadə edərək qarpızın tünt hissələrini göstərirəm. Deməli, sonda qarpızın alt hissəsinə biraz tüntlüyü qatıram. Yəni, yaşlı hissəsini sona çatdıq. Tüntlükdə, yəni gördüyünüz kimi mən burada istifadə etdim göy rəngi və qarpızımızın saplağı. Saplağına
sarı rəng qatıram. İndi isə uşaqlar, qarpızın açıq yaşıl rəngdə, bunun üçün A quaşla azca yaşıl qatırır və bu hissəni tamamlayırıq. Çox az yaşıl, çünki qarpızın artıq daxili hissəsi bir qarpız qabığından mürəbbədə pişirirlər. Bu hissəsi açıq rəngdə olur. Ona görə belə tamamlayırıq, biraz rəng verərək və saplağımızı bir də hiss edətdirməliyik. Və uşaqlar, qarpız bəzən parlaq olur və parlaq hissəyə biraz işıq qata bilərik biz. Və beləliklə qarpız hissəni tamamladıq və sonda qarpızın nöqtələrini qoyacaq, yəni çərdikləri. İndi biraz fona rəng qataq. Fona rəng qatmaq üçün biz bənövşə rəngi istifadə edəcəyik bugün. Biraz bənövşəyi, çəhrayı rəngləri istifadə edərək aşağı hissəsini rəngləyirik. Mən biraz sulu istifadə elədim. Daha tez başa gəlsin deyə. Yəni, qatı da boyadan istifadə edə bilərsiniz. Quaşı iki formada istifadə etmək olur. Qatı və sulu. Və qarpızın altı hissəsini biraz daha tünt verməliyik. Ona görə biraz yaşıl istifadə edirik. Mütləq hər hansı bir əşyanın refleksi, refleks nədir? Bir əşyanın o biri əşyaya düşən rəngi, refleks deyirlər buna təsvirinci sənətdə. Ona görə bir az yaşlılıq qatdım və qarpızımızın alt hissəsinə istifadə etdim. İndi isə fona da bir az rəng qataq, buna sarı rəng istifadə edəcəm. Sarı quaş götürürəm və onu bir az yaşıl, bir az az yaşıl və ağ rəng qatacağım. Biraz solğun sarı olsun deyə və artıq arxa planda rəngləyirik. Əgər axıraca rəngləmək istəmirsinizsə, biraz ağ rəng əlavə edərək sonlandıra bilərsiniz işinizi. Və indi təmiz ağ rəng götürərək, fikir verdiyiniz kimi ağ rəngi götürürəm və sarı ilə qataraq belə işimi sona çatdırıram. Belə. İndi sonda mən dediyim kimi Mən nəyə görə sona saxladım? Çünki suyumu qara rənglə çikləndirmək istəmirdim. Fırçamı da həmçinin. Və qara xırda çərdəklərini qoyuruq. Çərdəklər hər yerdən eyni görsənmir. Ona görə fərqli onu qeyd edə bilərsiniz. Və beləliklə, uşaqlar, bugünləri sizlə təsvir etdiyimiz yay natürmortunu tamamladıq. Sizə bu yay tətilində uğurlar arzu edirəm, yaradcılıqdan qalmayan, təbiət gözəldir və gördüyünüz hər bir şeyi təsvir edə bilərsiniz. Sağ olun, uşaqlar. Salam, uşaqlar.
Uşaqlar, biz bugün sizinlə birlikdə bugünə qədər informatika dərsində öyrəndiyimiz bütün bilikləri, bacarıqları bir araya toplayacağıq, bir öyrəndiyimiz biliklər arasında sistem əlaqə yaradacağıq və bunu sxem şəklində göstərəcəyik. Gəlin sizinlə birlikdə bütün öyrəndiklərimizi kütlə qarşısında təqdim etmək üçün bir çıxış hazırlayaq. Çıxışımızın planını tərtib edək ilk öncə. Hansı mövzuları öyrəndik və hansı proqramlarla tanış olduq? Gəlin baxaq. Uşaqlar, biz hal-hazırda burada informatika dərsindən bugünə kimi öyrəndiyimiz bəzi terminləri, eyni zamanda qurğu adlarını, proqram adlarını görürük. Gördüyümüz kimi bunların hamısı çox qarışıqdır. Biz bunları sistemləşdirək. Bunun üçün isə gəlin sizinlə birlikdə bilik xəritəsi tərtib edək. Bilik xəritəsi öyrəndiyimiz mövzu və anlayışların aralarında necə əlaqələrin olduğunu göstərən bir sxemdir. Bu sxemi tərtib etmək üçün ilk əvvəl bu şəkildə bir oval formalı fiqur çəkək və bunun mərkəzinə informatika sözünü yazaq. Yəni, biz bütün bu bilik və bacarıqları informatika dərsində öyrənmişik. Daha sonra bu şəkildə əsas mövzularımızın adına qeyd edək, kompüterin quruluşu, alqoritmlər və informasiya kimi və bunların hər birini fərqli rənglərdə göstərək ki, bu mövzular bir-birlərinə qarışmasınlar. Kompüterin quruluşu mövzusunu götürək. Biz kompüterin quruluşu mövzusunda nə öyrənmişdik? Öyrənmişdik ki, kompüterin quruluşu iki hissəyə ayrılır, aparat təminatı və proqram təminatı. Daha sonra eyni şəkildə proqram təminatını da iki hissəyə ayıraq bu şəkildə və hər dəfə bir-birindən fərqlənsinlər deyə xətlərin gördüyümüz kimi ölçülərini fərqli götürürük. Proqram təminatında isə biz demişdik ki, proqram təminatı iki hissəyə ayrılırdı, tətbiqi proqram təminatı və sistem proqram təminatı. Gördüyümüz kimi uşaqlar burada biz tətbiqi proqram təminatını bir neçə qola ayırmışıq. Tətbiqi proqram təminatına nələr aid idi? Mətin redaktorları, qrafik redaktorlar, təqdimat redaktoru, Scratch proqramı. Eyni şəkildə də sistem proqram təminatında da biz əməliyyat sistemini öyrənmişdik. Windows, Linux kimi. Daha sonra alqoritm mövzusuna keçirik. Alqoritm nə idi? Alqoritm müəyyən hərəkətlərin ardıcılığı idi, hansı ki, hər bir alqoritmin bir başlanğıcı və bir sonu olurdu, eyni zamanda bu alqoritmin mütləq bir məqsədi olurdu. Biz alqoritmi gördüyümüz kimi bu şəkildə blok sxemlərlə də göstərməyi öyrənmişdik. Nə idi blok sxem? Yəni ki, alqoritmin addımları baklövhədə gördüyümüz bu fiqurların içərisində yerləşdirilirdi. Burada fikir verirsinizsə, alqoritm Scratch ilə birləşdirilibdi. Nə üçün? Biz alqoritmin addımlarını Scratch mühitində eyni şəkildə proqrama çevirirdik. Yəni, Sprite-ə müəyyən hərəkətlər ardıcıllığı tərtib edirdik və o bizim təyin etdiyimiz alqoritm əsasında, yəni proqram əsasında hərəkət edirdi. Diqqətlə baxsaq görərik ki, burada Scratch eyni zamanda tətbiqi proqram təminatı ilə də birləşdirilib. Çünki Scratch tətbiqi proqram təminatına aiddir. Yəni, istifadəçinin istifadə etdiyi bir proqramdır. Növbəti mövzumuza baxaq, informasiya. Yaxşı, biz informasiya haqqında nə bilirdik uşaqlar? Biz bilirik ki, informasiya bizim ətrafdan qəbul etdiyimiz hər hansı bir məlumatdır. Hansı ki, biz informasiyanı duyğu üzvlərimiz vasitəsilə qəbul edirdik. Qəbul etdikdən sonra biz informasiyanı yadda saxlayırdıq, emal edirdik, başqasını ötürürdük. Və görürük ki, eyni zamanda bunlar kompüter ilə birləşdirilib. Həmçinin biz informasiya qəbul edə bildiyimiz kimi, kompüter də informasiyanı qəbul edə bilirdi, informasiyanı saxlaya bilirdi, ötürə bilirdi, emal edə bilirdi. Sadəcə bizdən fərqli olaraq kompüter dat, daktil kimi informasiyaları qəbul edə bilmirdi. Uşaqlar, indi isə gəlin platformadakı tapşırıqlarımıza keçək və bildiklərimizi bu tapşırıqlar vasitəsilə bir daha yadımıza salaq. Uşaqlar, platformada birinci tapşırıqda siz hal-hazırda mənim sizə izah etdiyim bilik xəritəsini Paint proqramında bu şəkildə çəkib platformanıza əlavə edirsiniz. İkinci tapşırıq, anlayışa müvafiq olan tərifi seçək. Tətbiqi proqram təminatı istifadəçinin tapşırıqlarını həll edən bütün proqramlardır. Növbəti tapşırıq, obyektləri sütunlar üzrə bölüşdürün. Növbəti tapşırıq, alqoritmin doğru yazıldığı bütün variantları seçin. Burada görürük ki, birincidə alqoritm blok sxemlərlə təsvir olunub, daha sonra alqoritm sözlərlə təsvir olunub, eyni zamanda alqoritm
proqrama çevrilib, yəni bloklar vasitəsilə təsvir olunubdur. Hər üç cavab düzgündür. Növbəti tapşırıq. Skriptə nəzər salın və onun yerinə yetirən sprayların əməllərinin təsvirini seçin. Diqqətlə baxsaq görərik ki, burada sprayt sonsuzluğa qədər libasını dəyişərək salamlaşacaq. Hər iki əmr bloku sonsuz dövrün içərisinə yerləşdirilibdir. Növbəti tapşırıq. Köməkçi sözlərdən istifadə edərək boşluqları doldurun. İnformasiya bizi əhatə edən hər şeydir. Ətraf mühitdəki informasiyanı biz duyğu orqanları vasitəsilə qəbul edirik. Kompüter informasiya ilə işləmək üçün qurğudur. İnformasiyanın kompüterin yaddaşında saxlanılması üçün fayllar və qovluqlardan istifadə edilir. Tətbiqi proqramların köməyi ilə informasiya ilə işləyə bilirik. Mətin yazmaq və onu redaktə etmək üçün bizə kömək edən proqram mətin redaktoru adlanır. Bugünkü dərsimiz bu qədər uşaqlar. Biz sizinlə birlikdə bütün öyrəndiklərimizi sxemləşdirməyi öyrəndik. Siz də bütün bugünə kimi öyrəndiklərimizi təkrar etməyi, öz bilik xəritənizi tərtib edib platformaya yükləməyi unutmayın. Növbəti dərslərə qədər sağ olun.